Tam təmin eləmək. Sumqayıt, Qobustan, Xızı, Siyazən və Abşeron rayonunda qeydiyyatda olan 700 minə yaxın vətəndaşın işi daha da asanlaşacaq. Ötən gün açılışı olan Sumqayıtdakı ikinci asan xidmət mərkəzi artıq vətəndaşları qəbul etməyə başlayıb. Sumqayıtın ikinci, ölkənin isə 24-cü asan xidmət mərkəzi bugündən vətəndaşların ixtiyarındadır. Şəhərin Bulvar küçəsində yerləşən yeni mərkəzdə vətəndaşlar 325 adda xidmətdən yararlana bilərlər. 4 mərtəbəli bu binanın ətrafında geniş park salınıb, uşaq əyləncə meydançası var, avtodayanacaqlar var. 2 saylı Sumqayıt Regional Asan Xidmət Mərkəzində InnoLand mərkəzi də fəaliyyət göstərəcək. Bilirsiniz ki, startapların inkişafı, innovasiya ekosisteminin inkişafı istiqamətində də Dövlət Agentliyi tərəfindən bir sıra addımlar atılır. Burada Abad Food Hall təşkil olunub. Bir sözlə, 2 saylı regional Sumqayıt Asan Xidmət Mərkəzinə gəlməklə də vətəndaşlarımız artıq bugündən işlərini asanlaşdıra bilərlər. Mərkəzdə xidmət edən digər dövlət orqanları da daxil olmaqla, ümumilikdə 192 əməkdaş vətəndaşların işini asanlaşdırmağa kömək olacaq. Eyni zamanda burada 45 könüllü də fəaliyyət göstərəcək.